Sual: Dərslərdə qulaq asmışam ki, əl açıq namaz qılmaq namazı batil etmir. Namazı əl açıq qılmaq doğrudurmu? Düz buyurulub, əl açıq qılmaq namazı batil etmir. Lakin əl açıq namaz qılmaq doğru deyil. Peyğəmbərimiz, ona Allahın salavatı və salamı olsun, namazı əli bağlı qılmağı öyrədib. Sağ əl sol əlin üzərinə, sinə üzərində qoymaqla əli bağlı qılınır namaz. Lakin kimsə əl açıq qılarsa namazı batil deyil, lakin etdiyi əməl Allah Rəsulunun ona Allahın salavatı və salamı olsun yoluna müxalifdir və doğru deyil. Yəni bir əməlin namazı batil etməməsi o əməlin doğruluğuna dəlalət etmir. Əməl xətadır, lakin bu xəta namazı batil etmir. Lakin kim Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsini bildikdən sonra istər namazda əlləri bağlamaq, istər hər hansı bir məsələdə onu yəqinliklə bildikdən sonra inkar edərsə, artıq bunun namazını deyil, bunun etiqadını batil edir. İhlasla.com saytı tərəfindən təqdim olundu.